Haber devam edir. Min bir dərdə dərman olan meşə balından danışacaq. Əsl təbii qatqısız. Əlbəttə ki, təmiz məhsul əldə etmək çox çətin prosesdir. Bunun üçün bəzi arıçılar özləri məxsus üsullardan istifadə edirlər. Qubalı arıçı Fərhad Mahmudov tam təbii məhsul əldə etmək üçün istifadə etdiyi sirləri ATV xəbər tamaşaçıları ilə bölüşüb. Quba sakini Fərhad Mahmudov arıçılıqda qeyri-ənənəvi üsuldan istifadə edir. O, təsərrüfatındakı arı pətəklərinin bəzilərini adi kötüklərlə əvəzləyib. Deyir ki, quru ağacların gövdə hissələrindən pətək düzəltmə ideyasını ona elə arılar verib. Beçə mövsümündə meşədə arıların özlərinə yuva düzəltdiyi kötükləri bir qədər də təkmilləşdirərək pətəyə çevirir. Bu üsul daha effektivdir. Mayın 10-undan arıza iyunun 15-nə kimi veçə sezonudur bizdə, arı veçə verir. Elə arı olur 3 dənə, eləsi olur 2 dənə veçə verir. Yəni veçələr də siz indi çoxdur, arısı hamısını tutmaq olmuyor, gedirlər meşəyə. Meşə də yaxındır, ağaclarda otururlar. Sonra onu gedib kəsib ağaclardan gətiririk. İçi boş olan ağaclarda keçib yuva vururlar, özləri təmizləyirlər. Kötüklərdən pətək kimi istifadənin əsas üstünlüyü heç bir xərc tələb etməməsidir. Kötüyün içərisində şanı arı özü toxuyur. Bu isə satışda olan mumdan qat-qat keyfiyyətli və təbii hesab olunur. Bu üsulla əldə olunan meşə balının həm satış qiyməti bahadır, həm də sonsuz faydaları var. Təbii meşə balının alıcısı da çox olur. Üstünlüyü şanı təbiidir də özü hörürdür. Orada hökumət mumu yoxdur, profin yoxdur tərkibində. Şanı yemək olur, o bir şanı məsələn yemək olmur. Qalır, saqqısım olur adamın ağzında. Mütəxəssislər deyir ki, təbii meşə balı güclü antibakterial xüsusiyyətə malikdir. Yaraların, xora xəstəliklərinin müalicəsində əvəzsizdir. Soyuq dəymə, boğaz ağrısı öskürəyə xeyirdir. Tənəffüs yolu infeksiyasından əziyyət çəkənlər üçün olduqca faydalıdır. İmmuniteti gücləndirir. Müxtəlif vitamin və minerallarla zəngin olduğu üçün enerji verir. Cəfər Talıb, Səadət Ayazqızı, Sərdar Əli İskəndərli, ATV Xəbər.